Axşamınız xeyir olsun əziz və dəyərli izləyicilər. Hər birinizi salamlayırıq. MTV kanalında yenə də geriyə baxacağıq. Çünki bugün dəyərli bir qonağım var. Azərbaycanın musiqi mədəniyyətində xidmətləri olan bəstəkar, xalq artisti Eldar Mansurovdur bugün studiyamızın qonağı. Xoş gəldiniz. Axşamınız xeyir olsun. Necəsiz? Evet, çox sağ olun. Təşəkkür edirəm dəvətə görə. Da birinci dəfə deyil, sizinlə oturub danışırıq. Doğmasınız, mənə çox Həm doğmasınız. canlı verilişlərdə, həm də ki, belə çəkilişlərdə. Tədbirlərdə, bəli, görüşürük. Əslində bəstəkarlar çox böyük insanlardır. Onların yəni yaradıcılığına qiymət verərkən xaricdə də belədir ki, yəni xarici dövlətlərdə necə görürük? Müğənnilərdən də çox bəstəkarlar önəmlidir. Çünki o mahnıları yaradan məhz o insanlardır. Hətta bəstəkar o qədər böyük söz sahibidir ki, bəzən müğənninin ifalarına qadağa qoya bilir. Yəni xalq baxmayaraq ki, məsələn, qarşılaşmışdıq Qayahanla Nilüfərin məsələsində Türkiyədə, yaxın Türkiyədən sitat gətirsəm, məsələn, onların müqaviləsi var idi ki, Qayahanın yazdığı mahnıları Nilüfər oxuya bilərdi. Amma sonra münasibətləri pozulandan sonra xalq konsertlərinə belə çıxmağa qadağa qoymuşdu. Nilüfər o mahnıları belə xalq konsertlərində, yəni pulsuz oxuduğu konsertlərdə belə oxuya bilməzdi. Yəni bu da bəstəkarın hökmü, söz sahibi olmağı demək idi. Mən sözünüzə qüvvət bir şeydir ki, Qayaxandan fərqli olaraq mən heç aram olmadığım müğənnilərlə olanda mən bunlara heç vaxt qadağa qoymuram. Yəni ki, bu musiqi yazılıb kimin üçün? Xalq üçün, cəmaət üçün. Və o, xalqın malıdır artıq. Yəni mən yazdım, kimsə ifa elədi. Xalq əgər sevdisə o musiqini, o parçanı və filan kəsin ifasında nətər onu qadağa qoymaq olar? Heç cürə. Mən yəni ki, düzgün deyil bu. Ona görə mən o qadağa sözündən uzaq gedirəm həmişə. Yəni ki, olmaz elə şey eləmək. Çünki bilirsən nətərdir? Bu mahnını məsələn də edirsə, bayaq bir dənə şey dediniz ki, başqa adamlar məsələn də oxumamaq üçün şey elədi. Yəni ki, mən nə eləyərdim? Mən məsələn hərdə kiminəsə məsələn olur da məsələn bir mahnının ki, məsələn istəmirsən oxusun filan kəs. Nə eləyə bilərsən? Mən əvvəla mahnının haqlarını heç və heç kimə vermirəm. Yəni ki, mənim mahnımdır. Yazmışam sənin üçün, sən oxu. Qəşəng oxumusan, sən səndə qalır. Başqa heç kimə vermirəm. Biraz zəifdir görürəm, səndən yaxşı oxuyan var bu mahnını. Mən o mahnını o adama təqdim edirəm, o da oxusun. Yəni ki, bu cür ilə əvvəla mahnı hamı üçündür. Bəli. Rəşid Beybutov oxuduğu mahnıları bugün heç kim oxumamalıdır. Və yaxud Şövkət xanım, Ələkbərova. Onların oxuduğu mahnıları hamı oxumalıdır. Müslüm Maqamayev oxuyub da o More, More. Bəli. Adam qalmadı bugün Azərbaycanda, hamı oxuyur bu mahnını. Desinlər ki, yox, bu onun üçün yazılıb, olmaz. Ona görə bəstəkar gərək həmişə elə bir siyasət tutsun ki, yəni ki, müğənni də, ola bilər bugün aramız var, bugün sabah aramız yoxdur. Yəni musiqinin ona dəxli yoxdur. Çünki ortada əsas kimdir? Dinləyici xalqımızdır. O xalqa görə hər şeyə qurban verəsən. Eldar müəllim, bir sual verəcəm sizə. Allah sizə uzun və sağlam ömür Hələ mən də bəxş onu eləsin. istəyirəm elə, uzun sağlam ömür. Bəli. Və yaradasınız, biz də sizin musiqilərinizi dinləyək. Hərçənd ki, daha mahnı yazmırsınız, simfonik əsərlər yazırsınız. Bunu da birazdan danışacağam, amma indi Kayahandan söhbət düşdü. Fərdi Tayfur dünyasını dəyişdi. Bilirsiniz, Türk dünyasının böyük bir sənətkarı idi, bəstəkarı idi eyni zamanda da. O maraqlı bir addım atdı. Dünyasını dəyişməzdən daha öncə çıxdı mətbuatda, televiziyada çıxış elədi. Dedi ki, mən bütün mahnılarımı bağışlayıram. Hamı kim istəyirsə oxuya bilər. Mənim övladlarımın kiməsə qadağa qoyma, gələcəkdə qadağa qoyma şansı yoxdur. Yəni mən bunu, bu qadağanı mənim övladlarım yazmayıb ki, kiməsə də qadağa qoyalar ki, olar ya olmaz. Mən bütün mahnımı, yazdığım mahnıların hamısını sizə bağışlayıram dedi. Bilmirəm, izlədinizmi mən də yoxsa həmin yox? şey deyirəm sənə. Bəli, bəli. Siz bunu danışanda mənim artıq o yadıma düşdü deyə istədim ki, o fikri bildirim. Gəlirəm, bu xalqın malıdır artıq. Bəli. Məsələn, götürərik bizim xalq mahnılarımızı, küçələrə su səpmişəm mahnısını kim yazıb? Bəlkə də kimsə yazıb Bəli, onu. amma Yəni xalq ki, o mahnısı kimi adi tanıyırıq. küçədə oxunan mahnı deyil. Yəni kimsə bu mahnını nə vaxtsa yazıb eləyib. Bəstəkarın adı da unudulub onu yazanında. Ola bilər heç peşəkar bəstəkar olmayıb bəlkə də o adam. Amma mahnı bu günə qədər yaşayır. Deməli bu artıq xalqın malıdır. Bizim mal, yəni ki, konkret kiminsə malı deyil. Bəli. Belə. Özünüz necəsiz? Bağda mı yaşayırsınız? Necə Yox, gedir mən həyat? Yox, yox, yox. Mən bağda yaşamıram, evdə yaşayıram. Çünki evdə işlərim çoxdur. Musiqi yazmaq evdə daha sərf edir, daha çox sərf edir. Çünki evdə bütün şəraitim var. Bağa getsəm, belədir ki, mənim əvvəla bağım yoxdur. Bağa getsəm əgər, mən gəlib bağda hər dəfə gəlib şəhərə gəlirəm. Çünki çox şeylər məsələn də musiqi ilə bağlı evdədir məsələn də evdə lazım olur. Ona görə heç yerə getməməkdən ötürü sakit otururam evimdə. Evdə işləyirəm. Və belə. Evdə həm də ki rahatdır da, öz evindir, bilirsən şəraiti özün özün yaradırsan. Və belə. Simfonik əsərlər yazırsınız. Necə oldu ki, simfonik əsərlərə keçid aldınız? Yəni mahnılar, biz sizin mahnılarınızı çox dinləyirdik. Yox, yox, mən keçid almamışam simfonik janra. Mən nə edim? Mən elə konservatoriya daxil olanda bəstəkarlıq fakültəsinə mən onda elə dedim ki, o vaxta qədər mahnılar yazırdım. Bəli. Yəni ki, o vaxt mən rock qruplarda da çaldırdım, eləyirdim. Yəni ki, orada o vaxt instrumental musiqilərim daha çox idi mənim və mahnılar da vardı, kimlər üçünsə yazırdım. Amma bəstəkarlığa daxil olandan sonra konservatoriya sırf ancaq özümə akademik musiqiyə həsr elədim. Və başladım ancaq ciddi musiqi ilə. Daha da çox sevdim mən bu janrı. Nəyə görə? Çünki mən gözümü açandan atam mənim uzun illər operada işləyib. Atam gəlirdi tamaşalara, məsələn, Leyli Məcnundur, başqa əsərlərdir. Orada tar çalırdı. Mən də otururdum yanında, hələ orkestra yama deyirlər orada. O orkestrdə, o aşağıda oturdum atamın yanında, qulaq asırdım. Yəni o simfonik orkestrin alətlərinə orada başladım öyrəşməyə, olan səslərinə, olan hər birinin nə deyir, bax bu cürə. Eldar müəllim, ən gözəl əsərlərinizi nə zaman yazmısınız? Deyirlər ki, insan ən çox xoşbəxt olanda yaza bilir. Razılaşırsınızmı bu fikirlə? Yox. İnsan, mən məsələn özümdən götürürəm. Mən belə xoşbəxt olanda yazmaq elə şey yoxdur. Adamın keyfi kök olanda yazmaq həvəsi yox, olmur. Adam gərək bir qanı qaraçılığı olsun, bir bazı öz daxilində, nədənsə sıxıntısı olsun. Və onda görürsən ki, hələ bir ki, o momentdə gəlir yaradıcılıq sənə. Hələ bir ki, gəlir sənə kimlər tərəfindənsə mələkələr deyirlər, kim deyirlər, onlar göndərir sənə. Özü də çox gözəl görürsən ki, həzin bir melodiyalar göndərirlər. Bu cürə. Mən məsələn belə baxıram. Eldar müəllim, sizin çox böyük bir yaradıcılıq gecənizi keçirdilər Avropada. O görüntüləri mən də görmüşdüm. Hətta bu haqda danışmışdıq da tədbirlərin birində. Çox qürurlandıq, çox duyğulandıq. 21-ci əsrdə yeganə Azərbaycan bəstəkarı siz idiniz ki, sizə belə bir yaradıcılıq gecəsi keçirdilər. Nələr hiss elədiniz? Duyğulandınızmı? Əslində daha da gözəllərinə layiqsiniz. Amma qərib ellərdə xatırlamaq, o cür təntənəli şəkildə qeyd etmək hər halda duyğulandırır insanı. Çox. Nəyə görə duyğulandırır? Əvvəla başqa mühitdir. Xaricidə, xarici ölkədir, sən dili bilmirsən. Bir var ki, burada Azərbaycanda nəsə yazırsan, kimsə neysə başa düşmədi, soruşur, cavab verirsən. Orada soruşub, mən də cavab verim, elə söhbət yoxdur. Mənim yerimə mənim musiqim danışır. Yəni, mənim musiqim elə olmalıdır, elə onlara təsir etməlidir ki, onlar o musiqini anlasınlar və o musiqiyə yanaşmaları onların mənim aləmdə gərək olsun çox yüksək və gözəl yanaşma olmalıdır. Adam var, xoşuna gəlməyə bilər, yəni bu belə bir şeylərdir. Amma mənim özüm üçün doğrudan belə bir fəxarətdir. Mən açığı burada mənim Bakıda ondan yuxarı konsertim olub, müəllif gecələrim olub, həm mahnılarım olub, simfonik musiqi də olub, belə müxtəlif. Amma xaricdə birinci dəfə idi mənim yaradıcılıq gecəm keçirilirdi. Və ona görə mənə doğrudan çox təsir elədi. Məsələn, həvəsimə düşdü və qarşımda məqsəd qoymuşam ki, ömrümün sonuna qədər mən hələ bu xarici ölkələri geri gezəm, hər birində yaradıcılıq gecələrimi keçirdəm. Və bu cür ilə mənim ən çoxu nə xoşuma gəldi. Aha. Bizim səfirlik də orada çox yaxşı təbliğat işi apardı və 25 ölkənin səfirləri, sonra konsulları hamısı gəlmişdilər o konsertə. Və elə mənim yanımda oturmuşdular, elə yuxarıda biz amfiteatrda oturmuşduq. Və onlar baxırdılar deməli bu konsert. Sonra konsert qurtarandan sonra Gördüm ki, bir-bir hamısı yaxınlaşırlar, təbrik edirlər. Doğrudan çox qürur vericidir. Əsas mən hamısının içində düzdür, Eldar Mansurova mənim musiqimi bəyəndilər. Mənim üçün böyük fəxrdir. Amma əsas mənim üçün qürur o idi ki, mən Azərbaycanlı, mən xarici ölkədə Azərbaycanı təbliğ edirəm. Mən gərək öz musiqimi elə bir musiqi olaraq göstərəm, təklif edirəm ki, onlar konsertdən çox belə Feyziyab olsunlar. Həm feyziyab olsun, həm də davoli getsinlər. Mən öz dilimdə danışıram belə. Razı yəni, qalsınlar. Çox razı qalsınlar. Neçə əsəriniz səsləndi? Orada bir saatdan yuxarı 1 saat 15-20 dəqiqə getdi konsert. Orada 11, 12, 13, 12 əsər səsləndi. Yəni simfonik janrda olan musiqilərdir. Və bu cürə. Mən simfonik musiqi həmişə yazmışam. Yəni konservatoriya daxil olandan mən ciddi musiqi ilə məşğul olmuşam və simfonik musiqi həmişə olub mənim yaradıcılığımda. İntihası belə oldu ki, müəyyən bir vaxtda mənim simfonik musiqilərimi göstərməyə biraz imkan çətin oldu. Yəni ki, müəyyən səbəblər var idi. Və mən məcburdum ancaq mahnılarımı göstərməyə. Mən mahnılarımı göstərdim və mahnılarla da mənim baxtımdan belə oldu ki, mahnılarımı da bəyəndilər. Və gördüm ifaçılar bir-bir hamısı əvvəl tanımışlar, sonra gənclər. Hamısı başladılar bir-bir mənə yaxınlaşmağa, mahnı istəməyə. Və belə getdi bu mahnı janrı. Amma simfonik janr həmişə var idi. Mən simfonik janrdan dəfələrlə istifadə eləmişəm tamaşa musiqilərində, kino musiqilərində. Yəni orada mənə şərait verirdi, imkan verirdilər ki, rejissorlar, bax bu necə istəyirsən, məsələn, elə simfonik janr istəyirsən, kamera janrı, necə istəyirsən o cür yazgına. Əsas onların tələbatına mən razılıq verim. Bax belə. İfa eləyənlər xaricilər idi, xarici musiqiçilər. Elə, hər. Yəni ki, buradan mən orkestr aparmaq üçün gərək bir vaqon da gərək pul gərək aparasan ki, onları çaldırasan orada. Necə ifa edirdilər? Yox, orkestr onlarındır. Mən açığı indi əsasən işimizi elə qururuq həmişə ki, orkestr hamısı solistlər də oradan olsun. Mən buradan ancaq dirijorla gedirəm. Dirijor da ki, deyər ki, Bakıda ən istedadlı dirijorlarımızdan biri, yəni ki, deyər bizim Üzeyir Hacıbəyev adlı simfonik orkestrin həm bədii rəhbəridir, həm də ki, baş dirijorudur Fuad İbrahimov. Və onunla deməli getmişdik. Və Bakıda da konsertimi o elədi. Təkcə odur, yəni Bakıda daha bir dirijor var, Mustafa Mehmandarov. O da çox gözəl dirijordur. Mən bir sıra əsərlərimi o da müxtəlif konsertlərdə deməli ifa edib. Və Fuad orada, əvvəla Fuad özü çox böyük musiqiçidir. Fuad özü çox gözəl orkestr rəhbəri olduğuna görə dilləri də bilir. Dünyanın bir çox ölkələrində konsertlərdə gedir, iştirak edir. Dünyanın müxtəlif orkestrləri ilə. Ona görə ona bu şey çox tanış olduğundan onun üçün çox asandır bu barədə işləmək. Və belə. Bəs ifada necə? Fərq var idimi? Simfonik əsərlərin, yəni orkestrin ifası onsuz da əzəmətli olur da. Yəni buradakılarla oradakıların nə fərqi var idi? Tamaşaçı baxımından, məsələn, dinləmə mədəniyyəti nə dərəcədə fərqli idi? Bax, başlayayım o şeydən, dinləmə mədəniyyətindən. Burada da mənim konsertlərimdə eləncə oldu. Təxminən 13 dəqiqə camaat ayağa qalxmışdı, əl çalırdılar. Yəni o əl çalmağın da doğrudan böyük bir belə bir çox adamın bir təhər gəldi ki, nətə əvvəl qarışıq əl çalırlar, sonra görsən başlayır ritmlə əl çalmağa. Sonra görsən gəl başlayır qarışıq əl çalmağa, gəl ritmlə əl çalırlar. Yəni bunlar tamaşaçılar da onlar bilirlər necə əl çalmağı, hansı yerində, hansı momentində. Ondan başqa məsələn orkestr deyirsiniz. Bizim də musiqiçilər, çox gözəl orkestrimiz var, musiqiçilərimiz var. Amma fərq ondadır ki, mənim üçün məsələn, o ləzzət edir orada məsələn nə? Fuad məsələn də onun rəhbərliyi ilə o elə dirijorluq edir ki, məsələn onlara yaddır Azərbaycan musiqisi. Onlar elə başa salır, mən məşqlərdə gördüm onu Fuadı. Onlara necə göstərdi, başa salırdı onları. Necə çalmaq lazımdır, Azərbaycan ritmlərini, Azərbaycan melizmalarını. Və onlar da görürəm ki, çox gözəl çalırdılar onu. Yəni ki, hiss olunmurdu ki, bunu Avropalı çalır. Amma bizimkilər bilirlər bu şeyləri. Yəni ki, Azərbaycan orkestridir bu. Amma oradakılar üçün bu bir balaca yeni olduğuna görə bax bu cürə alındı. Amma onlar üçün də maraqlı olub yəqin ki. Onlar üçün də mən hətta Fərqli idi. Konsertdən sonra gəldim Bakıya, gördüm məktub yazdılar ki, siz əgər bir dənə də konsert eləmək istəsəniz, istəyirsiniz bir də bizdə Budapeştdə, istəyirsiniz Bakıda bizi dəvət edin, biz gəlin çalaq. Artıq bilirik sizin əsərlərinizi də, dəst xəttimizi də. Bax bu barədə doğrudan çox fəxrdir. Belə. Bir söz də var, deyirlər musiqinin sərhəddi yoxdur. Yəni O düzdür. Musiqinin sərhəddi olmur. Məsələn, mən konsertlərində, məsələn, xaricdə mən Macaristanda konsert verəndə bizimlə getmişdi Nərgiz Kərimova, solistka, müğənni, soprano. Əsərin biri vokaliz idi, yəni ki, sözsüz mahnı. Digər əsər ingilis dilində eləmişdim sözləri, yəni ki, yazdırmışdım ki, ingilis dilində oxusun. Çünki mən açığı getdim Macaristanda, çıxmışam Budapeştə şəhərə. Hara gedirik, otururuq, istəyirsən restoranda, istəyirsən haradasa gezintiyə çıxanda. Bunlar hamısı Avropa ölkəsində, Mərkəzi Avropadır. Həm öz dillərini bilirlər, macar dilini, həm də qəşəng danışırlar hamısı ingilis dilində. Bir dənə mənəm oturmuşam, nə dil bilirəm, nə bir şey, nə bir şey olar ki, deyirəm, sən ki, sən ki, başqa da heç nə bilmirdim mən. Bax, bu cür eylə. Yəni ki... Sizin əsərləriniz danışıb da, onların özü danışıb, amma sizin əsərləriniz danışıb. Yəni, əsas odur ki, musiqi, yəni ki, özü cavabını verməlidir. O musiqi deməlidir, sözsüz, zadsız. Məsələn, Azərbaycan dilində orada eləyə bilərdim bir mahnını, məsələn, Azərbaycan dilini başa düşməyəcəklər nədən gedir söhbət. Amma ingilis dilində olanda hamısı başa düşür. Yəni ki, da beynəlxalq dildir də ingilis dili ona görə. Amma çalışıram ki, elə olsun ki, vokalit şəklində olsun. Yəni sözsüz musiqilər olsun da, müğənni oxuyanda anan zadla o belə bir şeylərlə oxuyur. İndiki cavanlarda, bəylərdə və xanımlarda nəyi görmək istəyərdiniz ki, nə yoxdur? Gənclərə məsələn onu demək istəyərdim ki, baxsınlar, öyrənsinlər. Təkcə interneti, ingilis dilini bilməklə açırsan, knopkanı basırsan zətdə, internetdə zətdə nələrisə öyrənirsən, deyirsən, heç olmazsa baxsınlar ibrətamiz verilişlərə, baxsınlar ibrətamiz adamlardan öyrənsinlər ki, cəmiyyətdə özünü aparmağı, hər sözü hər yerdə danışmaq olmaz. Danışığın tərzi var. O danışıq tərzini, yəni ki, bizim o Azərbaycanlıların belə savadlı, gözəl, deyərdim ki, çox səlis danışığını öyrənsinlər. Yəni elə belə məsələn də loru dilindən danışmaq ayrı şeydir. Yəni televiziyada loru dilindən danışmazlar. Saya dilindən danışmazlar. Yəni ki, televiziya nədir? Məsələn, televiziyadır, radiodur və ya səhnəyə çıxanda bu şeylərin öz danışıq tərzi var. Bu cürə danışmaq lazımdır. Ondan başqa deyərdim ki, mən internetdə çox oluram. Hərdən baxıram, yaxşı yazılar da rast gəlir mənə, amma onlar çox az olur. Amma hərdən görürəm, məsələn, mən özümə aid demirəm, yəni başqa şeyləri də oxuyanda görürəm ki, çox özlərinə belə də açıqlığı icazə verir bəzi gənclər. Olmaz eləncik. Çünki bayaq dediniz, xanımlar, bir şeylə razıyam, xanımlar deyəndi ki, bu internetdə təkcə o kişi xeylağı deyil, qadınlar da orada otururlar. Bəli. Qadınlar da oxuyurlar, görürlər. Həmin o, məsələn, orada mesajları, nələr, kommentariyalar və bu cürə. Ona görə mən elə gəlir ki, bir Azərbaycanlı olduğumuza görə gərək özümüzün ən yaxşı cəhətlərini təkcə danışıqda yox, yazılarımızda da onu həmişə riayət eləyək. Mən belə düşünürəm. Bəli. Aleksandr Düma o vaxt Azərbaycana gələndə gedib deyib ki, Qafqazda oldum, belə bir yerlə tanış oldum. Orada kişilərin əl sıxması, yəni kağızda müqavilə imzalamaqdan da qat-qat kəsərli idi. Yəni adam bəzən o dövrü xatırlayanda, yəni belə faktları eşidəndə üzülürük, darıxırıq. Yalan nə deyim? Yəni düz deyirsiniz. Yəni məsələn, mən elə evdə eşitdiyim söhbətlərdəndir. Atam həmişə deyərdi ki, keçmişdə ay kağız yaz, ərizə yazmaq, ona kimsə kiməsə versin, qol çəkdirmək Elə şeylər deyir. Var idi, amma ki, onlara o qədər də önəm vermirdi cəmaət. Kişi sözü deyirdilər. Bəli. Məsələn, bir kişi deyən ki, məsələn, bilirlər ki, bu adam doğrudan kişi adamdır. Bunun sözü hər hansı bir imzadan kəsərirdi, yəni ki, keçəndir. Yəni ki, heç onun lazım deyildi o adam, məsələn, nəsə kağız versin, imza atsın ona. Bu adam deyəndə ki, filan şey bəri olacaq, deməli olacaq. Bu adam bunu eləyirdi. Yəni, bax, belə kişilər olublar. İndi belə adamlar, mən çox üzr istəyirəm, nəsə gözümə dəymir. Vallahi elə bizim də. Eldar müəllim, həyatda kimə etibar edirsiniz? Mənim etibar elədiyim adamlar həmişə olub, mənim ailə üzvlərim. Mənim atam olub, anam olub, qardaşlarım olub. Hal-hazırda bugün mənim etibar elədiyim adamlar yoldaşımdır, evladlarımdır. İndi nəvələr hələ balacadılar, onlar biraz böyüyəndən sonra sağ qalsam onlara da etibar eləyəcəyəm. İnşallah Allah ömür versin. Bu arada həm də siz xoşbəxt atasınız. Övladınızın, yəni yəqin ki biz mətbuatdan oxuduq ki, o övladınız Birisi də tərdir, başa düşdüm. Mən uşaqlarıma həmişə demişəm ki, təhsilimiz olsun, savadımız olsun, təhsilli savadımız olsun. Yəni ki, bilirsiniz, hər hansı bir insan vəzifəyə qoya bilərlər, çıxarda da bilərlər, amma savadın olanda sən həmişə hamıya lazımsan. Mənim üçün əsas odur ki, mən atam da o şeyi əsas tuturdu həyatda, o da bizi bu cürə öyrədib. Mən də o cürə uşaqlarımı məsələn tərbiyə eləmişəm ki, savadları olsun. Savadı olandan sonra bunlar üçün hər bir qapı açıq olacaq. Əsas budur. Mən belə başa düşürəm ki, insan savadlanmalıdır, biliyi olmalıdır. Çünki savadlı adamlar belə baxanda güya ki oxuyublar, institut qurtarıblar, diplomları var, nə var, belə şeylər çoxdur. Amma işimin ustadı olasan, elə bir deyək ki, mütəxəssis olasan ki, sənə hər yerdə, hər zaman belə də səni gözləsinlər, səni istəsinlər. Bir yerdə işləyirsən, səni mütləq, mütləq çağırmalıdır ki, bu yaxşı işçidir, bu mənə də lazımdır, bax, bu cürə işçilər. Gərək elə olasan ki, səni həmişə istəsinlər, bax, bu cürə. Necə ata olmusunuz? Yəni əzazil olmamısınız ki, elə bilirəm ki, çox sərt ata olmusunuz. Yox, yox, yox. O hərdən bəxt üzündə bir yer var, orada Cahangir deyir ki, Arif Quliyeva, побольше zəhirmar azad. Məndə də şeylər yoxdur. Mən xoşlamıram acığı. Acı-acı danışmaq, acı-acı kimlərsə. Lap hirslənəndə də görürsən, lap şey olanda çalışıram zarafata verim, o ilə qurtarıram yəni söhbəti. Yəni ki, bir sənə tərdir, uşaqların üstünə qışqırmaq olmaz. Bizim evdə bizim ata, anamız üstümüzə qışqırıb eləməyiblər, bizə acıqlanmayıblar. Məsələn, atamın bircə bir dənə baxışı bizə bəs idi, məsələn, nədənsə razı deyildi. Bir belə baxardı, başa düşürdük ki, olmaz, düzələməmişik. Özümüzə yer axtarırdıq ki, gedək gizlənək, onun gözünə görünməyək. Amma üzümüzə vurmazdı heç vaxt ki, filan şey düzələmədi, niyə belə elədi? Ömründə deməzdi, o həmişə eləyirdi ki, özümüz vaxtı gələndə başa düşək ki, düzələməmişik nə isə. Mən də uşaqlarıma inanıram, yəni ki, indi bax, gəlib çatmışam bu yaşa, mən hərdən elə şeylər var ki, mən onlarla məsləhət görürəm. Çünki deyirəm ki, necə baxırsınız, necə, artıq iki kişidirlər hamısı, ağıllı, savadlı uşaqlardılar. Ona görə mənim onlara ehtiyacım var o barədə ki, onların məsləhətinə. Nəyə görə? Onlar bugünkü zamanda, başqa zamandır indi. Bugünkü zamanda yaşayırlar. Bugünkü zaman mənim zamanım deyil. Mənim cavanlıq vaxtım təxminən 60-cı, 70-ci, 80-ci illərdir məsələn. Amma onlar bugünkü bu dövrdə yaşayırlar. Ona görə onlar bu dövrü məndən yaxşı tanıyırlar, bilirlər. Dövrün dilini daha yaxşı bilirlər. Leonardo da Vinci deyib ki, sadəlik ən belə qəliz mürəkkəblikdir. Razılaşırsınızmı bu fikirlə? Yəni, mənim üçün deyib də onu deyəsən də belə çıxırdı. Elə mən onu düşündüm, yazdım o sualı. İnsan sadə olmalıdır da. Yəni ki, məsələn, mən bəri baxıram, bəzi adamlar var, görürsən ki, indi sənətdə bir-iki addım qalxıb yuxarı, deyəsən, həyatda bir-iki vəzifə qalxıb yuxarı, o saat buna baxsan, bunun geyimi dəyişir, bunun duruşu, baxışı, cəmaatı bir balaca yuxarıdan aşağı baxır, belə özünü, məsələn, əgər belə də ciddi deyilsəm, özünü başda ciddi göstərməyə. Mənə elə gəlir ki, insan necə var, elə də qalmalıdır. İnsan sadə olmalıdır. Sadə o demək deyil ki, sən əfəlsən, yoxsa nəsə var belə bir şey. Məsələn, mən tanıyırdım, məsələn, Qara Qarayev, Fikrət Əmirov böyük şəxsiyyətlərdir, amma eyni zamanda çox sadə adamlar idilər, nə barədə. Sadə danışdı, hər bir adamla, yəni ki, özündən, görsən, cavanı ilə də, məsələn, vəzifədə o özündən aşağısı ilə də bu adamlar çox deyərdim ki, sən sərbəst danışırdılar, onlara da imkan verdi sərbəst danışsınlar. Niyə görə? Çünki insanla insan kimi danışmaq lazımdır. Bəli. Yəni ki, belə məndən aşağı vəzifədəsən, mən deyirəm belə, belə eləməli düzgün deyil. Həyatda nədən qorxursunuz? Ola bilər tək qalmaqdan, yalnızlıqdan. Yox, yaradıcı adamlar yaradıcılıqla məşğul olan zaman tək olmalıdır. Yanında heç kim olmamalıdır, sakitlik olmalıdır. Yəni o not kağızıdır, qələmdir, pianodur, bir də sənsən. Başqa heç kim, yəni ki, hərdən məsələn də baxıram, görürəm də kino zad çəkəndə yaradıcı adamlar. Yanında çayı var, konfeti var, məndən neyi var, kalbasa çörəyi var. Bu yaradıcılıqla, yaradıcılıqla elə məşğul olurlar. Yəni ki, yaradıcılıq gələndə sən onsuz da tək olmalısan. Çünki onu kollektiv yazmırsan sən o əsəri. O kollektiv gəlmir sənin üçün, o hardansa. Gəlir təkcə sənə gəlir. Onu da gələndə görsən ya qapını aralayır, gəlir sənin üstünə, mən obrazla danışıram. Bəli, bəli. Və yaxud görsən ki, qapını açıb birbaşa elə gəl, girir içəri. Gəldim. İndi oturub, mənə oturub yaz ki, bax, belə bir şey də olur. İnsan, yəni ki, yaradıcılıqda tək olmalıdır. Amma mən xoşlayıram həmişə ətrafımda mənim istədiyim adamlar olsunlar. Təkliyi xoşlamıram belə baxanda. Qabaq bir arada gedirdim məsələn, xoşlayırdım, o da təkliyi yox, mən xoşlayırdım təbiətin səsini. Yəni hələ 90-cı illərdən əvvəl, sonra 90-ların da əvvəllərində gedirdim Şıxov bizim çimərliyinə, onda hasarlar zadlar yox idi. Maşını sürürdüm, gedirdim ora, dənizin kənarına otururdum. Dənizin ləpələrinin səsi qulaq asırdım. Mən xoşlayıram sakitliyə qulaq asmağa. Belə baxanda deyərsiniz ki, musiqiçidir, musiqini gəl qulaq asım. Çox qulaq asmışam musiqiyə. İndi sakitlik axtarıram, təbiətin səslərini. Məsələn, mənə ləzzət verir, mən yağışın damcı-damcı, məsələn, gəlir, pəncərəni vurur, məsələn, yağış. Bir də görsən, xoşuma gəlir, məsələn, dənizin ləpələri. Yaydadır ki, əvvəl xüsus quşların cəhcəhi mənim çox xoşuma gəlir. Bax, bunlar əsasdır. Bax, belə də, yəni ki, o qədər də mən təkliyi xoşlamıram. Deyim ki, qorxuram, yox, qorxmuram, amma xoşlamıram təkliyi. Təkliyi ancaq o zaman mən qəbul edirəm ki, yaradıcılıqla məşğul oluram. Belə. Dostlarınız varmı? Əvvəllər Vahid Poeziya evinə yığışardılar orada, yaradıcı insanlar. Ya, ya. Heç getdiyiniz olubmu ora? Vahid, yəni? Yox, Vahid yox, ora sonra dedilər Vahid Poeziya verirdi. Filarmoniyanın bağı deyirdilər. Bəli. Musiqiçilərin yeri idi. Orada xalq musiqiçiləri yığışırdılar. Tar çalanlar, kaman çalanlar, xanəndələr, onlar yığılırdılar. Məsələn, sonra Əzimzadə bağı deyirlər, Afmolun arxasında, Nizami Kino Teatrından biraz yuxarıda. Orada yığılırdılar. Balaban çalanlar, zurna çalanlar, nağaraçılar, onlar orada toplaşırdılar. Estrada musiqiçiləri deyərdim ki, mən 68-69-cu ildən o vaxt qruplarda çalanda onda gördüm mən. Adətən qabaq sahil restoranı var, çay restoranı vardı, yanında çayxana vardı. Bulvarda, keçmişdə gözəldi ora. Estrada çalıb oxuyanlar hamısı oraya yığışardılar. Amma gözəl idi də, yəni kim öz komandasını harda istəyirsə ora gedib yığışırdı. Kim kimi istəyirdi görmək, gəlirdi orada görürdü. Məsələn, keçmişdə Bakılar ən çox gezdiyi yer bulvardan çox Tarqova küçə idi. Fəvvarələr Tarqova meydanı. küçə deyərdim ki, Bakının bir nömrəli mərkəzidir. Düzdür, elə deyirlər poçtanla sayılır birinci yer. Məsələn, biri deyir dəniz kənarı bulvar, biri deyir məndən telefonlu küçə, biri deyir. Mən deyərdim ki, Bakının göz muncuğusu, ən gözəl gezməli yeri Tarqova küçədir. İllərlə görmədiyim adamları hərdən gördüm orada. İndi daha o şeylər yoxdur da, indi o İndi- adamlar yoxdur. Hə, o adamlar yoxdur, amma belə gəzib eləyirsiniz orada. Gedirəm. Məsələn, gedirəm. içəri şəhər bilirəm ki, sizin Yox, tək ata-baba içəri- yurdunuz İçəri şəhər olub. gedirəm, özü də gedəndə həmişə içəri şəhər, Tarxovunu mütləq gedirəm. Yəni bu iki dənə marşrut mənim daima gedib gəldiyim yerlərdir. Bulvar biraz çox uzundur ya, ora gedib hərəm-hərəm getmək olmur. Həm də ki bu maşın yol elə eləyiblər ki, hərəm-hərəm yolu keçmək olmur. Gərək Bəli. keçməkdən ötürü bulvardan küçəyə bu bir tərəfə, küçənin bu bir tərəfinə Keçidlə Gərək keçmək. gedəsən neçə kilometr, mənim daha o qədər gezməyə halım yoxdur mənim. Ona görə bulvara getmirəm. Amma bu küçələr kiçikdilər. İçəri şəhərdir, Tarqovudur. Belə də ən çox xoşladığım gezməli yerlər onlardır. Özü də baxıram, hələ adam da elə yaxınlaşır, o gəlir, yaxınlaşır, nəsə soruşur. Bu biri gəlir, gəl şəkil çəkdirir, eləyir. Heç vaxt heç kimə yox demirəm, deyirəm, gəlin. Nə istəyirsiniz, gəl eləyək. Hərdən mənim yanıma jurnalistlər gəlir. Daha sonra jurnalist adı ilə kimlərsə gəlirlər, jurnalist deyirlər. Bəli. Görürəm, nəsə məndən danışmaq istəyir də, sual verir. Kimlərsə yazıblar suallar, görürəm, onları oxuyur mənə. Deyirəm, sənin o sualın yoxdur mənə sual verəsən. Bu nə demək, bu kitab cümlələrini oxuyursan. Yəni, bunlara baxıram mən, görürəm, cavab verə bilmir. Deyirəm, yaxşı, sən bilirsən mən kiməm? Deyir, hə, bilirəm. Kiməm? Deyir, Eldar Mansurov. Eldar Mansurov kimdir? Bəstəkarsın da. Dedim, lap yaxşı. Bunu əzbərləmişsən. Dedim, mənim hansı musiqilərimi bilirsən? Deyir, mahnılarım. Deyirəm, birinin ikisinin adını çək də. Görürəm, gözlərini döyür, baxır mənə. Bu adam bilmir ki, mən nə yazmışam, nə yazmamışam. Da özüm soruşurum. Deyirəm, bayatlar eşitmirsən? Deyir, hə. Deyirəm, kim oxuyur? Bax, baxır, gəl, onu da bilmir kim oxuyur. Deyirəm, yarım məndə, yarı səndə eşitmirsən? Deyir, hə. Yalandan deyir, hə. Bəlkə Deyirəm, həyəcanlanıblar kim sizi oxuyur? görüb. Hə, yox, həyəcan deyil. Da mən bu qədər xam oldum ki, mən həyəcanla savadsızı görüm kimdir. Eldar müəllim, ümumiyyətlə gündəlik istəyərdim ki, idmanla məşğul olursunuzmu? Rejiminiz necədir? Sizi bir də belə tanısaq, bir sıravi insan olaraq özünüzə necə baxırsınız? Yoxsa yəni yalnız işlə məşğulsuz, özünüzü unutmusunuz? Yəni maraqlıdır. Yox. Yox, özümü unutmamışam, özümə baxıram ki, çox yaşamaq üçün gərək özünə baxasan, fikir verəsən. İdmanla qabağa məşğul olurdum. Hətta 60 yaşına qədər futbolda oynamışam. Sonra ki, bir günləri oğlum da oturmuşdu orada. Gördü ki, topu nafason vurdular. Mən də qapıcı idim. Topu tutanda tutdum, daha doğrusu topla qarışıq qapının içinə girdim. Hə, o dedi ki, baba ikinci dəfə də belə bir zərbə eləsələr, or bir yerimi sındıracaqsa, onları qoy bunu qırağa. Qoydum qırağa futbolu da. Yəni belə evdə hərdən oturmuşam, o trenajor kimi şeylər var evdə. O trenajorlarda hərdən nəsə eləyirəm. Belə adətən belə çox belə aktiv həyat sürmürəm, yəni ki, Aha. adam var gedir bulvarda qaçış eləyir. Adam var məsələn tanıyıram ki, oturur o telefonda şey var, göstərir neçə kilometr gezib bu. Bəli, bəli. Görürəm deyir, gündə 10 kilometr gezirəm. Vallah mən özümə yazığım gəlir, mən o qədər gezə bilmərəm. Heç mənə lazım da deyil o qədər gezmək. Və belə. Yaxşı dostlarım var. Tez-tez onlarla görüşürük. Məsələn, kimlər? Otururuq. Tanıdıqlarımızdan kimlər var dostlarınızdan? Çox adam var. İntihası adlarını çəkməyəcəyəm. Özləri hamısı tanımışlar da elə. Çünki məsələn, aramızda o söhbət yoxdur ki, məsələn, bu filan vəzifədədir, bu belədən. Belə hamı bir-birini doğrudan xətrini istəyir o vəzifələrsiz. Hamı bir-birinin xətrini istəyir o biri o birisindən deyim, yüksək ya və yaxud aşağı belə münasibət yoxdur. Hamımız eyniyik orada. Amma hamımız deyərdim ki, yaşıdlarıq və o yaşıdların bir-birinə sözü zad tutur. Yeni insanlar tanımaq istəyirsinizmi? Məsələn, çevrənizə yeni insanlar dəvət eləmək istəyirsinizmi? Ümumiyyətlə sizinlə dost olmaq üçün insanda hansı keyfiyyət olmalıdır? Mənə yaxın olmalıdır ruhən. O adamlarla mənim söhbətim tutur. Amma yeni istəmirəm. Yəni ki, yenilər çoxdur. Yenilər biraz onların dünya görüşü başqadır. Onların bizlərə, yəni ki, mənim yaşda olan adamlara münasibəti biraz başqa cür olur onların. Amma mənim öz taytuşumla olan münasibətlər mənim üçün daha maraqlıdır. Var bir neçə nəfər yaxşı cavan yoldaşlardır. Cavan deyəndə hələ o qədər də cavan deyil, amma mənim üçün cavandır belə 40-50 yaşında cavan uşaqlar, onlarla da söhbətim tutur. Onları da necə, onları çoxdan tanıyıram. Ona görə onlarla dostluğu davam edirəm. Amma yeni adamlarla dostluq olmur artıq. Dost olar 2 nəfər, 3 nəfər. Lap uzağı məsələn də bizim çevrəmizdə olan yaşıdlarımızdan 5 nəfər, ondan artıq yox. Eldar müəllim, bir sual da verəcəm sizə. Əslində bu sualı verməsəm olmaz. Hazırda mədəniyyətimiz demirəm, amma televiziyalarda olan musiqilər və kütləvi insanların kütləvi şəkildə axın etdikləri musiqilər elə bərbaddır ki, sanki bir günlük, bir həftəlik, hətta bir aylıq mahnılardır, belə deyərdim. Ümumiyyətlə bu mənzərənin sonunu necə görürsüz? Heç necə. Bunun sonu yoxdur. Bu hər zaman olub, yəni ki, bu son neçə illərdə və davam eləyəcək bu. Yəni ki, yaxşı musiqilər get-gedə azalır. Yaxşı musiqilər dönüb olub bir necə belə əl çatmaz bir şey. Yəni ki, keçmişdə məsələn oxuyurdu Rəşid Beybutovun oxuduğu. Məsələn, Lütfiyyə Rımanov mahnılar oxuyurdu o vaxtda, xalq mahnıları idi, bəstəkar mahnıları. O yazığın oxuduğu mahnılar hamısı unudulub, oxunmur. Rəşid Beybutovun o qədər mahnıları var, tək-tək mahnıları oxunur hər zaman. Müslüm Ağamayev nə qədər mahnılar oxuyub, belə bir dənə Omore, More, başqa şey yoxdur elə bir. Bir dənə bunu verirlər səhərdə axşamaca bütün kanallar, cavan uşaqlar da kim ki götürür oxumağı, götürüb yalnız bu mahnını götürüb oxuyurlar. Amma yaxşı mahnılarımız çoxdur. Niyə? Açın, baxın da görün nə qədər bəstəkarlar olub. Görün nə qədər musiqilər yazılıb. Cahangir Cahangirov yazıb, Zakir Bağırov yazıb, Tofiq Quliyevin hələ hamısı 3 dənə, 5 dənə mahnısını oxuyurlar. Tofiq Quliyev nə qədər onlarla mahnısı var, özü çox gözəl mahnıları var. Əmin Sabitoğlu'nun mahnıları nə qədər qalıb. Gör, bunları oxumurlar. Nə oxuyurlar hamısı? Bayaq dediyim kimi bir saatlıq mahnılar oxuyurlar. İndi onları da qınamıram. Bunların bu xoşuna gəlir. Telekanallardır, radio kanallardır, bunları verirlər ki, bəlkə reyting zad qazansınlar, neynəsinlər. Mən məsələn dəfələrlə tanış kanallarda vardı radiolar, kiminləsə işləmişəm, bir mahnı yazmışam. Zəng edib deyirəm ki, bəs filan kəsin ifasında bir dənə belə mahnım var. Bunu bir daha verə bilərsiniz radioda. Hə, verər Eldar müəllim. Oturub gözləyirəm, xəbər yoxdur. Bir gün, 2 gün, 3 gün, 5 gün, bir həftə. Deyirəm, nə oldu? Hə, verəcəyik. Yer axtarır harda. Deməli, mənim mahnımı vermək üçün bunların o qədər yerləri hamısı doludur ki, mən bir dənə mahnımı da normal ifaçının ifasında verməkdən ötürü bunlar deşik axtarırlar ki, mənim mahnımı hara soxsunlar, orada göstərsinlər. Ona görə bu davam eləyəcək. Bu bugünün deyərdim ki, həqiqəti budur. Ona görə məndən başqa şey gözləməyin. Eldar müəllim, bəs belə müğənnilərdə müraciət edənlər var Eldar müəllim? Yəni müəyyən qonorarın müqabilində mahnı sifariş yox, versinlər, istəsinlər. Yox, mən qonorarla heç kimə heç nə yazmıram. Yazmırsınız. Gəlib mahnılar deyirəm ki, pожалуйста. Yəni məsələn mahnılarım var, vaxtı ikən kiməsə vermişəm, oxuyub. Ya adam yoxdur, ya ölüb gedib. Ya görsən ki, buradan Azərbaycandan çıxıb gedib. Yoxdur bu adamlar. Mahnılar qalıblar. Niyə yatıb qalmalıdır? Özü yaxşı mahnılar olub, vaxtında populyar olublar. Onları təzədən reanimasiya eləmək lazımdır o mahnıları. Verirəm, məsələn, çox yaxşı müğənnilər var indi. Mənim xoşuma gələn intihası nədənsə o müğənnilər telekanallara çıxmırlar, telekanallara buraxmırlar. Ya telekanalların nəsə başqa bir fikri var onlar haqqında. Bax belə. Amma ki mən kim gəlir, heç kimə yox demirəm. Mən mahnılarımı hər zaman verirəm onlara. Eldar müəllim, yaşamağı sevirsinizmi? Həyatı sevirsinizmi? Sən mənə bir dənə adam tap ki, mən yaşamağı sevmirəm. O qədər adam var ki. Yox, mən onlardan deyirəm. Səhər açılanda, səhər açıldı deyə, yəni necə deyim, kədərə, qəmə batan insanlar var. Sinə gərə bilmir həyatın ağırlığına. Yox, mən elə adamlarla heç nə oturub dururam, nə də ki, elə adamlarla tanış olmaq istəyərdim. Bunlar bir dənə şey başa düşməlidirlər ki, bu həyata insan bir dəfə gəlir. Ata, ana səni götürüb gəlir bu həyata, sənin üçün arzulayırlar. Hamısı gözəl gələcək, gözəl günlər, xoşbəxt günlər. Və sən gəlirsən, deyirsən ki, belə, Hər bir insanın deyər ki, Allah Taala ona baş verib, əl, ayaq verib, ağıl verib. İşlətkinlə də əgər çətinliklərin içindəsə, hər bir çətinlikdən çıxış yolu var. Bəli. Ölümdən çıxış yolu yoxdur. Ona görə özünə ölüm arzulayan düzgün deyil. Mən onları heç qəbul eləmirəm o adamları. Çox sağ olun bugün studiyamıza gəldiyiniz üçün. Sizə uzun və sağlam bir ömür arzu edirik. Yaşayın, yaradın, dinləyək, zövq alaq, sevək. Yaxşı ki varsınız, çox doğmasınız mənə, mənə və tamaşaçılarıma. Sağ ol, çox sağ ol. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm. Dostlar, təşəkkür edirik diqqətiniz üçün. Gələn həftənin cümə günü yenə də qarşınızda olacağıq. Allah əmanət olun.